Əmək müqaviləsinin ləğv edilməsi qaydalarına işə götürən tərəfindən əməl olunmazsa, zərər çəkmiş işçi hüquqi baxımdan öz haqlarını mütləq bərpa etməlidir. Elə verilişimizin qaynar xətti ilə əlaqə saxlayan Emin Babayev da məhkəməyə müraciət edərək haqlarını bərpa etməyə nail olub. Amma vətəndaş iddia edir ki, məhkəmənin qərarının icrası naməlum səbəbdən uzadılır. Babayeva Solmaz serebral iflicdən əziyyət çəkir. Sağlamlıq imkanları məhdud 7 yaşlı qızcığaz mütəmadi olaraq müalicə almalı və bahalı dərman preparatlarını qəbul etməlidir. Amma təəssüf ki, onun atası Emin Babayev işdən haqsız yerə uzaqlaşdırıldığına görə qızının müalicəsini də davam etdirə bilmir. Məhz elə bu səbəbdən də balaca Solmazın atası problem verilişinin qaynar xəttinə müraciət edərək qarşılaşdığı haqsızlığın işıqlandırılmasını istəyib. Mən 21.01.2020-ci tarixində mən Molblok Bankın Mənqliyyət Təşkilatında ofis menedceri, yəni mini filial müdür vəzifəsinə təyin olunmuşam. O müddət ərzində mənlə birinci dəfə müqavilə bağlanmasa sonra da artıq ondan 2 dəfə sonra müqavilələrim yenilənib. Mənim işdə heç bir qüsurlarım olmayıb. Sadəcə sonuncu dəfə, avqust ayında, mən işçimə gün nizam qaydasının pozduğuna görə, subordinasiya qaydalarının pozduğuna görə mən ona irad bildirdim. Həmin vaxtda regional menedcer ofisdə, bizim ofisdə idi. Və bundan sonra mən ona bütün tam təfərrüatın, gün nizam qaydasının işçinin niyə pozduğunu, bütün məsələlərin hamısını ona izah elədim. Ofis menedcer, regional menedcer məni ümumi rəhbərə şikayət elədi. Çünki mən işçi onun dediyinə görə haqsız olaraq mənə irad bildirmişəm. Və onlar ayın həftənin ikinci günü, qeyri iş günə bir gün sonra məni ofisə dəvət elədilər. Özlərini ofisə dəvət elədilər. Mən onlar bütün hamısını tam təfərrüatda izah elədim. Mən dedim ki, mən burada heç bir qanun pozuntusu eləməmişəm. Bankın təşkilatının imicinə xələl gətirən heç bir şey eləməmişəm, rüşvət almamışam. Bunların hamısı ona dedim. O dedi ki, onlar mənə dedilər ki, bunlar önəmsiz bir şeydir. Və hətta mən onları vurğuladım ki, mənim himayəmdə sağlamlıq məhdudiyyəti məhdud olan uşaq var. Yəni övladım serebral iflic xəstəsidir. Onlar dedi ki, bunun bizə heç bir aidiyyəti yoxdur. Mən dedim ki, bu əmək məcəlləsində, Azərbaycan Respublikasının qanunlarında, əmək məcəlləsində belə bir şey yoxdur. Yəni kobud qanun pozuntusu eləməmişəm. Onlar buna baxmadı, baxmayaraq həmin həftənin 5-ci günündə mənim müqaviləmə xitam verdilər. Heç bir xəbərdarlıq eləmədi. Yəni mən könüllü şəkildə heç bir ərizəni yazmadım. Onlar mənim müqaviləmə xitam verdilər, məni əmək məcəlləsinin 70C maddəsinə işdən çıxartdılar. Artıq 8 aydır ki, mən işləmirəm. Və həmin maddə mənim üstümə əsasız yazıldığı səbəbindən mən heç bir yerdə işə məni qəbul eləmədim. Mən məhkəmə orqan, Ədliyyə Nazirinə müraciət elədim. Bir nəqədə dayan məhkəməsində mənim haqlı olduğuma görə Fuad Məmtağıyev tərəfindən məhkəmə qətnaməsi qəbul olundu. Mənim işə bərpan, təzminat və mənim üstümə qoyulan əmək maddəsini götürməyə qərarı verildi. Bundan sonra iş artıq bir nəqədə dayan icra şöbəsinə keçdi. Orada Bahadırov Şakir adı icra məmuruna düşdü. Mən ona əlaqə saxladım. O mənə bunun 10 gün iş günü ərzində, 10 gün müddətində könüllü icra olunacağı haqqında məlumat verdi. 10 gün könüllü icra müddəti bitəndən sonra mən ona bu haqda məsələn nə yerdə olduğunu mən ondan soruşdum. O mənim yanımda həmin rəhbərliyə zəng elədi, rəhbərlik telefonlara cavab vermədi. Və artıq o mənə deyir ki, bu gün ərzində onlarla görüşmədi. Yəni heç bir halda yenə də əlaqə saxladım, heç bir halda o mənə kömək eləmədi. Mən artıq ondan sonra icra baş dairəsinə müraciət elədim. İcra baş dairəsindən sonra Şakir mənim özündən şəxsən əlaqə saxladı. Şakir mənim bu məsələnin həlli ilə bağlı yenə də məsələsində təyin edilsin. Məhkəmə qərarının icrasının gecikdirilmə səbəbini və himayəsində ağır dərəcəli serebral iflicdən əziyyət çəkən övladı olan bir atanın yaşadığı problemin nədən hələ də aradan qaldırılmadığını Ədliyyə Nazirliyindən öyrənmək istədik. Qurumun mətbuat katibliyi ilə mayın 5-dən əlaqə saxlamaq istəsək də təəssüf ki, bir nəticə əldə edə bilmədik. Ümid edək ki, süjetimizi izlədikdən sonra onların deyəcək sözü olacaq və biz də öz növbəmizdə onları dinləyib işıqlandırmağa hazırıq.